Sürücü kuryer işi var yoldaşlar. Sürücü kuryer işləri ümumiyyətlə çox olur, amma mən sizə birindən bəhs etmək istəyirəm. Deməli bu sürücü işləri də çox olur, kifayət qədər var. Diqqət eləsəz kanalımızda paylaşıram mütəmadi olaraq. Əgər şəxsi avtomobiliniz varsa və sürücü kuryer olaraq işləmək istəyirsinizsə, bir marketdə indiki keçmiş adı Yumik olan yerdə iş var yoldaşlar. Həmin yerə müraciət edə bilərsiniz. Orada təxminən 45 manat belə və yaxud da daha yüksək qazana biləcəyinizi güman edirəm. Çünki konkret olaraq qeyd etməyiblər əmək haqqını və yaş həddini. Amma belə bir iş var. Mütəmadi olaraq bunlara belə deyim, işçilərə ehtiyac var. Əgər sürücü kuryer olaraq hər hansısa bir şirkətdə işləmək istəyirsinizsə, belə bir şirkətdə də vakansiya var yoldaşlar. Bu işə də müraciət etməkdə çətinlik çəkirsə və yaxud da digər sahələrdə də iş axtarırsınızsa, ümumiyyətlə bir sözlə iş tapmaqda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Bu kanala daxil olduqdan sonra əlaqə vasitəsini profildə görə bilərsiniz.